verilənləri qutu-qulp diaqramı üzərində təsvir edin. Çoxlu sayda məlumat nöqtələri verilib. Onların sıralanmasını istənilən formada dəyişmək olar. Sadələşdirmək üçün müəyyən yer dəyişmələri edək. Şərtdə sıralamanın yoxlanılmadığı qeyd edilib. Yuxarı sağ küncdə cavabı yoxlayın düyməsi var. Hal-hazırda o görünmür. Davam edirik. Qutu-qulp diaqramı üzərində işləyiriksə, ədədləri düzgün ardıcıllıqda yazmaq vacibdir. Gəlin ədədləri ən kiçikdən ən böyüyə doğru sıralayaq. Biri qabağa gətiririk. Burada 2 ədəd 2 var və bir neçə 3. 1 ədəd 4 və 2 ədəd 5. 6, 7, 2 ədəd 8 və son olaraq 1 ədəd 10. Beləliklə, ardıcıllıq hazırdır. Ədədləri ən kiçikdən ən böyüyə doğru sıraladıq. İndi isə qulpları çəkə bilərik. Çünki aralıq artıq aydındır. Ən kiçik ədəd 1-dir. Qulpu 1-ə doğru uzadırıq. Ən böyük ədəd isə 10-dur. Qulplar aralığı vizual olaraq təsvir etməyə kömək edir. İndi mediana baxaq. Deməli, burada 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14 ədəd var. Cüt sayda ədəd olduğu üçün median ortada yerləşən 2 ədəddən ibarət olacaq. Əgər median olaraq yalnız 4-ü götürsək, sağ tərəfdə 1, 2, 3, 4, 5, 6, 7, sol tərəfdə isə 1, 2, 3, 4, 5, 6 ədəd olacaq. Əgər 5 ədədini götürsək, yenə eyni hal təkrarlanacaq. Median isə bu 2 ədəd arasındadır. Deməli, bizdə cüt sayda ədədlər olduqda, mərkəzdə yerləşən 2 ədədi müəyyən edib, onların ədədi ortasını hesablayırıq. 4 və 5 üçün isə ədədi orta 4,5-ə bərabərdir. Deməli, bütün verilənlər üçün median 4,5 olacaq. 4,5. İndi isə gəlin digər 2 medianı təyin edək. Və burada deyilir ki, median nəzərə alınmasın. Təbii ki, mən onu nəzərə almayacağam. O, heç verilənlər arasında yoxdur. Çünki 4,5-dir. İndi isə sol tərəfdəki ədədlərə baxaq və ortasını təyin edək. Burada 7 ədədi var və bu ədədlərin medianı hər iki tərəfində 3 ədəd yerləşən 2-dir. Yəni, qutunun sol sonluğu burada yerləşir. Sağ sonluğu tapa bilmək üçün digər ədədlərin ortasını tapmalıyıq. Xatırladaq ki, ortada yerləşən ədədlər 4 və 5 idi. Deməli, sağda yerləşən ədədlər 5-dən başlayır və 10-a doğru davam edir. Yəni, 7 ədəd var. Deməli, medianın hər iki tərəfində 3 ədəd yer alacaq. Bu hal 7 ədədində müşahidə olunur. Solda 3 və sağda 3 ədəd. Artıq qutunun sağ sonluğunu da çəkə bilərik. Və budur. Qutu-qulp diaqramı hazırdır. Artıq həm bütün aralığı, həm də medianları görə bilərik.